İngilis dili öyrənməsi üçün ən effektiv kitab haqqında mənə direktə suallar gəlir. Ya, suallar adətən belədir ki, hansı kitab ən yaxşıdır, hansı kitabla daha tez öyrənə bilərəm. Yoldaşlar, ümumiyyətlə buna aydınlıq gətirmək istəyirəm ki, dil öyrənməsi bir neçə kitabla baş tutacaq bir məsələ deyil. Yəni, insan heç bir zaman onsuz da dili kitabla öyrənmir. Kitab ola bilər ki, sizə müəyyən bir dövrlərdə bir dəstəkləyici material kimi lazım olur. Xüsusilə deyək ki, bir sistematik bir yoldur da. Məsəl üçün, bugün kurslarda istifadə etdiyiniz dərsliklərə baxsanız, unitlərə bölünüb, hər unitdə bir qrammatik mövzu var, müəyyən bir readinglər var, müəyyən bir testlər, çalışmalar var. Mən xatırlayıram ki, Cambridge-in müəllimlik imtahanlarını keçəndə biz, ya daha doğrusu təlimlərdə olanda, orada biz elə öz müəllimlərimizdən soruşurduq ki, doğrudanmı bu bir neçə kitabdan biz ingilis dilini öyrənə və öyrədə bilərik? Onlar da eyni fikirdə idilər ki, bu kitablar sadəcə bir bələdçi rolunu oynayır. Yəni, deyək ki, bütün dil öyrənmə prosesini siz nəzərə alsanız, yəni 100% üzərindən qiymətləndirsək, bu kitabların orada rolu 10-15% keçməz. Qalan 80-85% hallarda artıq siz müxtəlif mənbələrdən, xüsusilə dil daşıyıcılarını dinləyərək dil öyrənməlisiniz, daha doğrusu mənimsəməlisiniz. Onun üçün, yoldaşlar, kitab çox çətindir, adı çək. Çünki bugün bazarda onsuz da siz diqqət eləsəniz bu ingilis öyrədmə adı olan kitablar, onlar aşağı yuxarı eyni sistemi təmsil edirlər. Ola bilər ki, tutaq ki, misal üçün da, deyək, Cutting Edge Cambridge Universitetində nəşr edirsə, Speak Out Pearson'dan BBC-nin bircə ərsəyə gətirdiyi kitabdırsa, bu Headway-lər, bu da qarşı olur. Və yaxud da ki, bu ən məşhurlardan English File Oxford Universitetinin nəşr edirsə, fikir versə, amma sistem eynidir. Kitabların sistemi eynidir. Və bir şeydə haşiyaya çıxım deyim ki, baxın, bunu məntiqi düşünsəniz, özünüz də görəcəksiniz ki, tutaq ki, bir intermediate səviyyəsində olan kitabı mən açıram. Orada vurtut cəmi 8 unit vardır. Yəni, 8 mövzu vardır, deyil mi? Sual, yəni 8 mövzu ilə o boyda intermediate səviyyəsini bitirmək olarmı? Mən elə gəlir, yox və siz də yəqin ki, razılaşarsınız buna. Yəni, intermediate 8 mövzuda qutarılacaq bir məsələ deyildir. Yəni, intermediate səviyyəsini aşmaq üçün Cambridge-in şqalasına təkcə baxmaq kifayətdir ki, siz görəsiniz ki, 300 plus saat dinləmə, danışıq, oxumaq və s. həsr edilməlidir. Ona görə də, yoldaşlar, mənim cavabım budur ki, ingilis dili öyrənməyin ən effektiv kitabı və yaxud da ki, hansısa vəsaitlərlə mən dili necə tez öyrənə bilərəm. Bu sualın cavabı qısaca belədir ki, bu mümkün deyildir. Sən buna proses kimi baxmalısan və bu kitabların da rolunu maksimum 15-20% civarında dəyərləndirməlisən. Qalan 80% isə çalışmalısan ki, yerli dil daşıyıcılarını dinləyəsən, bacardığın qədər çox və zamanla o dil sənin şuur altında formalaşmış olsun. Ümid edirəm, faydalı oldu. Növbəti videolarda görüşənədək. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.